Dövlət Təhlükəsizlik Xidməti ümumdövlət mənfəələrinə ziyan vuran əsasız və dəqiqləşdirilməmiş xəbərləri yaymağın yol verilməz olması barədə vətəndaşlara müraciət edib. Qeyd olunub ki, Azərbaycana aid olan bəzi sosial media resurslarında erməni mənbələrinə istinadən guya Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armin Abazyan, Rusiya sülhməramlı kontingentinin rəhbəri general Rüstəm Muradov Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin sədri Əli Nağıyev və Araik Arutyunyan arasında suqovşanda görüş planlaşdırılır və s. və s. bu kimi başlıqlarla həqiqətə uyğun olmayan məlumatlar yayılıb Dövlət Təhrizlilik Xidməti bu qəbildən olan xəbər və paylaşımları qəti şəkildə təksib edir və diqqətə çatdırır ki, indiyədək Azərbaycan və Ermənistan təhrizlilik xidmətləri rəhbərlərinin baş tutmuş görüşləri barədə ictimaiyyətə ardıcıl məlumatlar verilib. Azərbaycanın dövlət maraqlarının ərazi bütövlüyünün və təhlükəsizliyinin etibarlı təmin olunması ilə bağlı məsələlərin cəmiyyətdə həssaslıqla qarşılandığı nəzərə alınaraq, bundan sonra da belə görüşlər barədə ictimaiyyətə məlumatlar veriləcəkdir. Bir daha ölkəmizin kütləvi informasiya vasitələrini və sosial medianı ümum dövlət mənfiellərinə ziyan vuran, həmçinin düşmən dairələri tərəfindən bilərəkdən sosial şəbəkələrə ötürüldüyü istisna olunmayan, Azərbaycanda ictimai rəyi çaşdırmaq məqsədi güdən əsassız və dəqiqləşdirilməmiş xəbərləri yaymaməğa çağırır. Belə halların yol verilməzliyini qeyd etməklə yalnız dövlət qurumlarının rəsmi məlumatlarına istinad olunmasını xahiş edirik.